dir qalxanda fərəhindən toy bayram edir insan enəndə gamsazını çalıb inlədir insan cah açıb gülə dönür cah saçıt gülə dönür cah yanıb külə dönür bilmirsən nədir insan dincəlməyir bir anda yay dağda qış aranda həyatı anlayanda həyatdan köçür insan insan sənətkar yəni çevrilib arxasına baxmalıdır və əvvəlin görməlidir. Mən əsl sənətdən, sənət aləmindən, sənətçilikdən nəzərdə tutub danışıram. Mən şeyxlər, ozanlar, pirlər, alilər, ədəb yurdu, ədəbiyyat paytaxtı Şamaxı da dünyaya göz açmışam. Şamaxı rayonunun Mərzəndiya kəndində. Yəni Nanam Azərbaycanın Aşıq və Şair Qadınları kitabında silsilə ilk öncə yaradıcılığı Allah rəhmət eləsin professor, xalq yazısı Əzizə Cəfərzadənin o kitabında bir neçə bayatı ilə yer alıb. Güclü bayatları olub, bir dastanın müəllifidir. Son dövrdə də bir bayatlar kitabı işıq üzü görüb ata elim təklədi, yəni şamaxının təkələ ələtindəndir. O da məni təklədi. Baxdım ayaq açmadı, uşaq tərk iməklədi. Ömrümdən acı illər, tora düşdü çönüllər. Gəldim 13 yaşında ər evinə ayəllər. Ürəyim qandır, tarı. Dərdimi qandır, tarı. Xalqı soyub talayan bəylə xandı, tarı. Arxalığın narıncı Demədim ki, yar inciz, özün yada yar oldun, məni qoydun zarıncı. Bax belə bir bayatıların müəllifi olub bizim, yəni nənəmiz Püstə Şıkar qızı. Və ondan sonra bizim ocağı daha da zənginləşdirən üç kitabın 1500-dən artıq şeirin bütün janrlarında, yəni qələmin sınağından çıxartmış bir böyük dastanın, Nadir Mərzəngəli dastanının müəllifi olan Nadir Mərzəngəlinin biz ocağın görmüşük. Deyir ki, o dilim dilim dillər açır ocağın, ocaq yeri var, ağacın ağac ləhcəsi, torpağın torpaq dili var. Könüllərin eşqinə bax, duyğuların məşqinə bax, sinələrdə daşqına bax, sevginin bulaq dili var. Zord an çar şahdırında dat danışar ah dilində danışaq allah dilində yaradanın haq dili var o sənətkarı gərək düz yola düz səmtə allah təala yönəltsin onun istedad payı olsun onun mühit payı olsun onun zəhmət payı olsun onda o sənətkar formalaşır həyatda izi tarixdə səsi sədası qalır mən daimin yəni elə ilk ustad sandığım onun yəni o külliyatından onu sənətindən böyük təsir qüvvəsi almışam. Və bir nümunə üçün bir ustadnaməsin deyim ki, "Dər əziz dostum, özün yaxşı bilirsən, dostun dosta etibarı gərəkdir. Odlu gözlü məhəbbətə düşənin həm inamı, həm ilqarı gərəkdir. Bir canədən nə dostluqum, nə hörmət. Dönüş çıxar olmaz onda dəyanət." Təmahçarın naqşı deyil səxavət, o bədbəxtdə dünya varı gələkdir. Nadir verir sərt həyata imtihan, mühənnətə dərd deyibdir mərdə can. Ürək istər heç olmasa vaxta can, yükü bucür çəkin bari gələkdir. Gələ sənətkar yükü çəkəndə Allah Taala onun can şərinə yaxşı bir ocaq, yaxşı bir sənət mühiti yetirsin. Mən xoşbaxtam ki, elə bir mühitləri gördüm. Bizim vaxtımızda, yəni bizim kəndimizdə o vaxtlar toylar, məclislər hamısı aşıq məclisləri ilə keçərdi. Yəni 70 8-ci ildə ilk dəfə mənim yadımdadır, xanandə kimi, yəni aparatla, yəni aparatura sisteminin toy məclisləri başlandı. Ondan əvvəl həmişə bura açılar ayağa çıxıb, mən aşı şakirə Allah rəhmət eləsin, Şirvanımızın çox güdürətli, çox böyük sənətkarı bizim kəndimizdə, yəni mənim yadımda olan beş toy məclisi keçirdi. İndi də xalqımızın yaddaşındadır. O məclisi görənlərin onun sənətinə qıbte eləyənlərin biz tarixi yaddaş kimi yaddaşındadılar. Aşık şərbət, Aşık Barat, Aşık Rıza, Aşık Abbas kimi sənətkarlar bizim kənd toylarında. Biz o məclislərdə sehirlənərdik. Siz inanın ki, yəni bizi seyir edən sazın sözünün xırdarlarını üzümü tutub deyirəm ki, biz o məclisdə sehirlənərdik. Möcüzə kimi idi. Allah indiki məclislərimizi iraq eləsin. Çox çətindir. İndiki məclislərdə biraz da sənət güclü olmalıdır. İndi bəzən o sənətə yeni gələnlər deyir ki, yaş indi gedib iki mahnı oxuyub baş qırılmayar o məclisə. Amma elə deyil. Əsl sənətkar elə zəngin, elə qüdrətli, elə qüvvətli olmalıdır ki, 5 dəqiqəlik bir məclisdə, bir efirdə, bir meydanda öz sözünü desin. Sənətçilik onda bilinir. Sənət gerə setsin ağa qaradan. Xan xəbəs götürülsün aradan, məhəbbətlə yazıb, qoyub, yaradan, qalbi odlu hər insana, sənətkarə salam var. Mən xalqımı, elimi, obamı, deyən, gülən, sevən, gülən yürüm. Qoy musiqimizin qadr-qiyməti bilinsin. Yeni gələn səslər sənətimizə, yəni mən aşıq sənətindən danışıram. İndi dövlətimizin, dövlətçiliyimizin bir neçə televiziyalarda aşıq sənətinə qayğı var, hörmət var. Məsələn, son dövrdə dastan yaradıcılığına böyük yer ayrılıb. Azərbaycan ana televiziyamızda. Yəni bu işlərdən istifadə etmək lazımdır. Bəzən görürsən, cavan gələn yeni aşıqlarımıza bir mənfi fikir deyəndə xatirinə dəyər. Amma biz tərif yox. Yəni tənqidi fikirlərindən həm şə mən özümdən danışıram, öz həmkarlarımdan, öz dövrümüzün sənət yarlarından danışıram ki, biz ustadlarımızın o bizə qarşı tənqidi fikirlərini də müsbət qəbul edirdik. İnsan oğlu, gün dünyada nə haqqdan fikir eylə, yeməyə çürəyim varsa Allah'a şükür eylə, qıl namazın, tut orucun, ver xumsun zəkatın, peyğəmbərin kəlamların dilində zikr eylə ustadların yolun nəfəsin bizim evimiz yəni mən xoşbaxtam şu ocaq görmüşəm anam 95 yaşında dünyasını dəyişib çox güclü idi, savatlı, şirin avazı elə avaz ana tərəfdən keçib bizə. Yəni mənə bir məclisdən, bir toydan, bir tədbirdən kitab təqdim olunurdu. Yəni mən kitabı evə qoyuldum. Sərhüdən aylandı, görürdüm ki, anam kitab oxuyub qutarıb. Bəyoxud yarə elə. Mənim ilk tənqidçim elə ocağımızda anam özü olub, daim özü olub. Yəni belə şeylər olanda insan bir işıqlı yola, sənətkar bir harasa Allahın istədiyi bir məqama doğru hərəkət eləyir. Aşıq Əhmədin bir ustad naməsi var ki, qoy örnək olsun, yaddaş olsun bizim Yeni gələn nəsillərə, yeni gələn sənət meydanına atılanlara deyir ki, insanam deyənlər ağzını açanda xoş danışıb şirin söhbət eləsin. Şər iş yurtsalmasın damarda, qanda, hamı bir-birinə hörmət eləsin. Zaman hər pərdədə çalır öz sazın, zilbəmidir dəyiştirir avazın. Ömür Arzu çoxdur, ömür gədə, yol uzun. Ha mı bir haqqışa xidmət eyləsin. Aşık Əhməd xalqı üçün yazırsa, yazıb ona nağıma qoşursa, hər kəs ara vurub quyu qazırsa, Allah özü ona lənət eyləsin. Allah ustadlarımızı qan qanı rəhmat eləsin. Yeni gələn səslərə uğurlar arzulayıram sənət alamına atılanlara uğurlar arzulayıram. ehtiyatlı olsunlar, məsuliyyətli olsunlar. deyilən söz söz ağızdan çıxdı sənin deyil. Ustad deyir ki, deyirlər Allahdan sonra ən birinci yarandı söz. İlahanın qüdrəti ilə kainatı dolandı söz. Ay yarandı, gün yarandı, sellər, sular dalğalandı, uca dağlar sıravandı, əlçi-məlçi darandı söz sözün sahibləri olub tarixi abidələrimiz kimi tarixi qalalarımız kimi sözün də sahibləri olub deyir sözün nizamı tək Allahı vardır qəzəlin fizuluyu tək padşahı vardır onların hördüyü çələngi qıran bilsin el yanında günahı vardır kiminsə ustadların indi yəni efirlərdə də yəni bunu müşahidə edirik görsən sənətkarlardır aşiq Ələsgərin dərilə qurbanının, xəstə qasımın sözlərinə əlavələr eləyirlər. Onda o ustadların ruhu bizi bağışlamaz. Lazımdır ki, keçmişimizi klassik ənənəni dürüst bir-birə öyrənəndən sonra onda sənətkar öz dəstxətti olaraq formalaşır, həyata atılır, sənətin sevdirə bilər. Allah Teala belə sənətkarlar sırasında eləsin bizləri. Və mən bütün xalqımıza, elimizə, obamıza aşı komandar demişəm. Mən bir el aşığı, elin oğluyam. Ellərsiz günümü bir gün saymadım. Xeyirşər qardaşdır deyib atalar, getdim heç birinə fərqdə qoymadım. Qanana can dedim, qəlbim şad oldu. Bir ağızdan qanmaza dərslər verdim. Əmək bad oldu. İstər qohum oldu, istər yad oldu, ayrılmadım, yamanlığa uymadım. Çamandaram çaldım telli sazımı, məclislər dinlədi xoş avazımı. Ellər dedim, ellər çəkdi nazımı, vətənimə məhəbbətdən doymadım. Gələ biz vətənnə, ailə, xalqa, ailəyə məhəbbətlə yanaşaq hər bir şeyi, hər bir sözü deyəndə bismillahla deyə. Yəni aşık sənəti bax dedim ki, Peçrovdan bismillahla başlanır. Tadım duvaq qapama. Yəni xeyr-dua verən məclisi qapama məqamı deyirlər ona. Bəzən bunun yəni lüğət mənasını bilmirlər. Duvaq qapama, yəni yuvarlaq olaraq xeyr-dua vermək məclisə. Əsasən bir dəfə bizim kəldə bir məclis idi. Məntəşə aşiq şohcir mən də onda 6 7-ci siniflərdə oxuyurdum. Aşağıqqallar ön zərgədə, biraz kənarda qadınlar məclisi xalıca beynə bəzənilmiş məclisi idi. Aşıqlar ansamblı, yəni aşığın müşayiət edilən ayaqçı xanəndə dəmkiş, balaban, qoşanağara, nağara bir tərəfdə, aşıq da balabanla meydanda, yəni sazı verin meydanə dastan danışır. Qanlı çay deyəndə cemaahat qalxdı ayağa. Yəni dedi əzizlər, hörmətli məclis əhli, aşıq sənəti zəngindir. Aşığın sözü düzzə olur, məzəli olur o hadisələri, o faciəyləri, o sevinci, fərəhi yeri yerində çatdırmayan da dinləyiciyə. Aşıq özü, yəni o sənətdən yarımçıq qalmaq kimi hesab olunur. Ona görə qanlı çay deyəndə hamı qalxtıyağa, elə bir obrazlandırdı ki, bu mənim yaddaşım dedi. Məclis üzvləri, məclis əhli ayağa qalxdı. Dedi, "Əyləşin, üzr istəyirəm." Dedi, əslində o qanlı çay değildi dağlardan, gül çiçəklərdən, şلالələrdən süzülüb gələn çox şəffaf bir suyu vardı qanlı çayın. Amma o qanlı çay üzərində o qədər döyüşlər keçmişdi ki, o qədər qanlar tökülmüşdü ki, qanlı çay deyə müraciət edirdilər. Orda deməli Pəri xanım atasının körpü saldırmışdı ki, Allah bizə evlad əta eləsin. Həmin körpünün üzərinə qanlı çayın Deməli o qanlı çağın üzərinə bir körpü saldırmışdı. O körpünün bir tərəfində deməli namə yazıb qoymuşdu ki, gec dəmbəzir yanlar, gələn xozalar bu naməni alxana yetirin. Evmi iqti ay qaranlığı gecələr bu naməni alxana yetirin. Dərmanın birikən dərdim oldu 100, bir romandır, bir həkimdir, bir də siz, adın Pəri xanım, məkanın Pitris bu naməni alxana yetirin. İnan ki, orada cemaət ağlayırdı. Bax indi iki kimi yadımda idi. Heyrəm gedən ay bəzirganlar, gələn xocalar buna məni al xana yetirin ala göllər və heyran oldum. Əmiyə yıxtı ay qaranlıq gecələr, əmiyə yıxtı ay qaranlıq gecələr. Buna məni al xana yetirin dərdəymişi, bu dağdan dərdəymişi, mən özüm dərddəhliyəm. Tanıram da də, deymişin. İnanın ki cemaət ağlıyırdı orda. Və xud o ab havadan ayrılmaq üçün görsən bir şoh havaca toxuyurdu yenidən cemaəti, yəni ab havasını dəyişdirirdi. Deyək ki, orada Ali Xan'dan Pəri xanımın görüşü vardı. Ay sizin yerlər, bağça, alım bağlımı, ay almalımı, heyva, alım narlımı. Ay çünki aparsan, bir züt oğlumu, ay pərim gedər isən, nə vaxt gələrsən? Ay pərim gedər isən, nə vaxt gələrsən? Nə vaxt gələrsən? Bir suxluq gəlirdi məcəssə. Yəni aşıq sənəti belə bir zəngin sənətdir. Biz xoşbəxt sənətkaram ki və xod mənim dövrümdə bu sənətə gələnlər belə bir məclisləri, meydanları, dastanlı, nağırlı, bəatlı ustadları görə bildik. Ustadlara Allah rəhmət eləsin. Mən yarandığı gündən izləyicisi kimi Miras YouTube kanalının, yəni orada səhifələrdə, yəni izləyicilər bilir ki, yaxşı rəylər yazırlar. Yaxşı sənətkarlarımız, xanəndələrimiz, sazəndələrimiz, söz adamları o kanalda özünə yer tutur. Bəzən görürsən, efirdə qeyrə bir yerdə deyə bilmədiyimiz sözü bu kanalda, yəni biz açıq ürəylə, səmimi qəlbinlə danışa bilərik, deyə bilərik.